insanın özündən asılı deyil qüssəsiz yaşamaq, qəmsiz yaşamaq. Yaşamağın bir çəmi var həyatda. Ölümdən betərdir çəmsiz yaşamaq. Məhəbbət yoğuşu nə düzü bilər, nə alovu bilər, nə közü bilər. Bir Allahı bilər, bir özü bilər. Kim üçün çətindir kimsiz yaşamaq? Bu yazıb yaşatmaq hələ çox azdır. Özü də bilir ki, ağlı dayazdır. Məhəbbətsiz bəhmən simsiz bir sazdır. Saz üçün necədir simsiz yaşamaq?
Ceyhan kardeşim. Mən istəyirəm ki, siz o lirikanı müşahidə edəndə gözəl məqamdır da, rayonlarda nadir hallarda belə şadlıq ev olur da, yəni genişdir, rahatdır. Bəyimizi gəlimizi də dəvət edək rəqsə, çox xahiş edirəm. Bir alqış gəlsin bəyimizin gəlimizin ünvanına. Fuad bəy, Cəhla xanım, valla siz özünüz də xoşbaxt adamsınız ki, gör bugün sizin tozda kim müşahidə edir. Buyurun, rəqsə buyurun. Sevənlər buyursunlar rəqsə. Bəyimizi gəlimizi rəqsə dəvət edək.